İqlimə, baxın, iqlimə müdaxilə tək böyük dövlətlər deyil, hər kəs eləyir. Yəni, adi heyvanlar belə, qoyunlar belə iqlimə müdaxilə eləyir. Necə müdaxilə eləyir? Heyvanların o nəcisləri var, peyin deyir ya. O peyin yanırsa, karbondioksit ayrılır ondan, zəhərləyir, havanı zəhərləyir. Amma buna milyon illər lazımdır. Torricelli termometri kəşf edəndən sonra insanlar dünyada temperaturanın nə olduğunu anladılar. Yəni, havanın hərarətini ölçməyə başladılar. 20-ci əsrdə Birinci Dünya Müharibəsi, İkinci Dünya Müharibəsi, sənayeləşmə dövrü, kömürün istifadəsi, həddən artıq istifadə olunaraq təbiətə zərər verməyə başladı. Beləliklə, İnsanlar düşündülər, nüvə reaktorları, nüvə gücündən istifadə eləsinlər. Bu nüvə stansiyaları ki quruldu 20-ci əsrin sonları, 21-ci əsrdə. Sonradan iqlim müdafiəçiləri, globallaşma əleyhdarları bunların da bağlanmasına çalışdılar, nail oldular. Avropanın bəzi ölkələrində bilirsiniz ki, atom elektrik stansiyaları bağlandı. Bu Çernobıl qəzasından sonra, Yaponiyadakı qəzadan sonra bağladılar. İndi onlar yenidən açmağa başladılar. Səbəbi odur ki, kömürlə çalışan, dizelinlə çalışan, yəni mazutla çalışan elektrik stansiyaları daha çox havaya zəhər vururlar, kirləndirirlər. İqlimin istiləşməsi gedir. Karbondioksidi artıran sənayesi olan dövlətlərdən biri Amerikadır, Çindir, Rusiyadır, İngiltərədir. Çalışmırlarsa bəzi fabrikaları bağlamalıdırlar. Bilirsiniz, Çində məsələn bu dəqiqə bəzən zəhərli hava o qədər olur ki, insanlara elan edirlər küçəyə çıxmayın. Həmin bu dediyimiz iqlim dəyişiklikləri ilə may ayında Azərbaycanda havaların Bakıda havaların küləkli, Azərbaycanda havaların yağıntılı keçməsinin heç bir bağlantısı yoxdur. Azərbaycanın yerləşdiyi iqlim qurşağı subtropik iqlim qurşağı, mülayim subtropik iqlim qurşağıdır. Hal-hazırda, yəni aprel, may ayları Azərbaycanda yaz deyil. Yəni bahar ayı, bahar fəsli sayılır. Yaz sayırıq biz bunu. Bahar fəsli hər il eyni şəraitdə, eyni temperaturada təkrarlana bilməz. Yəni 5 ildə, 10 ildə bir belə anormal hallar olur. Ötən ay, aprel ayı çox isti olduğuna görə istidən sonra soyuq hava kütlələri qərbdən daxil olmağa başladı və bunlar yağıntı gətirdilər. Şərur kimi aran rayonlarımızda isti o qədər güclü olur ki, doluya çevrilir bu. Bu da təsərrüfata ziyan vurdu. Başqa bir şey yoxdur burada. İnsanlar qorxmasınlar. Bu PR-la insanları qorxudurlar. İqlim dəyişikliyinin nəticəsində hələ 500 il bu dünya yaşayacaq. 500 ildən sonra dünyada soyuma gedəcək. Hələ indi istiləşmədən danışırıq. 500 il sonra bizim nəvələrimizin, nəvələrinin, nəvələrinin nəvəsi soyuqlaşmaya qarşı başlayacaqlar narahat olmağa. Yəni, Tanrı nə vaxt nəyə qərar versə o zaman olacaq. Qabaqda bizi isti yay günləri gözləyir. İnsanlar təmkinlə, səbrlə onu gözləsinlər. Dünən günəşdə böyük bir partlayış olub. Dünən bir neçə gün əvvəl. Bu gəlib yerə çatır. Təbii ki, çatır. Bu öz fəsadlarını verəcək. Günəşdən istilik gələndə ki, falanda biz demirik ki, günəş bizə hər şeyi göndərir. Bir dəfə günəşdə partlayış olur. İnsanlar qorxudur ki, partlayış oldu, ehtiyatlı olun. Əlbəttə ehtiyatlı olmaq lazımdır. Ürək xəstələri, təzyiq xəstələri qorumalılar özlərini. Amma lütfən insanları qorxutmasınlar, xahiş edirəm.